PAS xəstəliklərinin idarə edilməsi üzrə konfrans keçirilib. Konfransda Azərbaycan Respublikasının Kənd Təsərrüfatı Nazirliyinin aparat rəhbəri Rafael Quliyev ölkədə ərzaq təhlükəsizliyinin təmin olunmasında həyata keçirilən tədbirlər barədə ətraflı məlumat verib. Aqrar Xidmətlər Agentliyinin sədr vəzifəsini müvəqqəti icra edən sədr müavini Cəfər Məhərrəmov hazırlanmış milli strateji proqram və fövqəladə hal planı barədə məlumat verərək regional əməkdaşlığın eləcə də ölkələr arasında məlumat mübadiləsinin rolunun əhəmiyyətini qeyd edib. Bugünkü tədbirimiz FAO-nun Azərbaycan Kənd Təsərrüfatı Təşkilatının dəstəyi ilə regional bir layihə çərçivəsində region üzrə əhəmiyyətli olan region dedikdə mən həm Mərkəzi Asiya dövlətləri, o cümlədən regionumuzu əhatə edən bir coğrafiyanı nəzərdə tutulan, əhəmiyyətli olan buğdapas xəstəliklərinə qarşı milli strateji planın hazırlanması, ölkələrin bu çərçivədə bu təhlükəyə qarşı kənd təsərrüfatının davamlılığı baxımından əməkdaşlığın təmin edilməsi, burada həm bu ölkələrdə buğda zəmilərinə təhlükə törədə biləcək buğda pasın müxtəlif irqlərinin, rasalarının yayılmasının və onun yayılmasının qarşısına alınması üçün birgə nə iş görə bilərik deyə bir böyük bir əhatəli bir layihənin Azərbaycan üzrə görülmüş tədbirlərinin yekun mərhələsidir. FAO-nun Azərbaycan nümayəndəsinin köməkçisi Baris Mehdiyev çıxış edərək FAO-nun əməkdaşlıq proqramlarından danışmış, həmçinin PAS xəstəliyinə qarşı strateji yol xəritəsinin hazırlanmasında və həyata keçirilməsində FAO-nun birbaşa dəstəyinin olduğunu bildirib. Azərbaycan hökuməti ilə birgə tərəfdaşlıq proqramı çərçivəsində müxtəlif layihələr icra etməkdədir. Bu layihələr kənd təsərrüfatının dayanıqlı inkişafına və ərzaq təhlükəsizliyinin təmin edilməsinə istiqamətlənib. Eləcə də FAO Azərbaycan təşkilatı Türkiyədə yerləşən FAO-nun subregional ofisi tərəfindən FAO Türkiyə əməkdaşlıq proqramı çərçivəsində icra olunan layihələrə də dəstək verir. Bu layihələr həm Azərbaycan, həm Türkiyə, həm də Orta Asiya ölkələrində eyni ilə kənd təsərrüfatının dayanıqlı inkişafı və ərzaq təhlükəsizliyinin təmin edilməsi istiqamətində müxtəlif layihələr. FAO-nun Mərkəzi Asiya üzrə subregional ofisinin əməkdaşı Fazil Düşüncəli layihənin nəticələrindən, gələcək üçün atılacaq addımlardan, eləcə də PAS-la bağlı monitorinqlərin, irq analizlərinin və bu sahədə beynəlxalq əməkdaş rolundan danışıb. Bu hastalıktan korunmak için dayanıklı çeşit kullanılması önemli. Entegre mücadele yöntemleri önemli. Bütün bunlardan da çiftçilerin, üreticilerin haberdar olması çok. O yüzden günkü çalıştayımız hem çiftçilerin bu hastalık hakkında haberdar olmasını sağlayacak, hem de Tarım Bakanlığı içerisindeki uzman arkadaşların da bu hastalıkların önemi, yayılma yolları ve mücadele yolları hakkında bilgi sahibi olmalarına katkıda bulunacak. Sonda konfrans öz işini buğda pas xəstəliyi ilə bağlı yaranabiləcək risklərə qarşı həyata keçiriləcək tədbirlərlə bağlı panel sessiyalarda davam etdirib.